Bizim o Qarabağdakı erməni kökənli Azərbaycan vətəndaşları ilə perspektivdə bərabər yaşama imkanlarımız, şanslarımız, dözümümüz nə qədərdir? Yəni şəxsən məsələn siz, sizin bax bir siyasi şərhçi tanımış sima olaraq Qarabağ ərazisindəki erməni vətəndaşlarla yaşama həvəsiniz var mı? Mən sizə Gelə bir tolerantlıq nümayiş etdirə bilərsiniz. sualınıza sualla cavab verim de. Azərbaycanda 30 min erməni yaşayır. Biz onlarla necə yaşayırıq? Biz hiç onları görmürük ki. Siz görmürsünüz, Görürsünüz, mən görmüşəm. Ve bir məsələ deyim, Türkiye'de 100 min erməni 30 yaşayır. yıldan Ve evvel tarix görmüşsünüz ondan ibarət, tarix onu Azərbaycan'da. göstərir ki, 2. Dünya Müharibəsindən sonra Rusiyanın Almanlar ne vurma, ne kadar etkiler olmuştu. Bir yerde yaşayırlar, Fransa ile Almanlar bir yerde yaşayırlar. Tarix bundan ibarətdir. Cəmiyyət belə qurulub. Ama ermeniler deyirlər ki, biz buna hazır değiliz. Bir izah edin, cevap verin. Buyurun, buyurun. Ben Mən ermenilerin içinde doğmuşam, Ermənistan'da doğmuşam, 16 yaşıma kadar orada yaşamışam. Bakın, Sarkisyan'ın vaxtıyla dediği sözü mən de deyirəm. Sarkisyan demişdi ki, Azərbaycanlılarla bizim aramızda etnik uyğunsuzluq var, biz bir yerde yaşaya bilmərik. İndi mən deyirəm, biz deyirik indi. Ermənilərlə bizim aramızda etnik uyğunsuzluq var, biz onlarla bir yerde yaşaya bilmərik. Hüquqi baxımdan sistemimiz məcbur edərsə, icma kimi harada yaşayacaqlarsa yaşasınlar. Amma heç vaxt ümid etməsinlər ki, Sovet dövründə olduğu kimi, onun əvvəlkilərdə olduğu kimi, gələcəklər qonşuluq olacaq, kirvi olacaq, belə şeylər olmuyor. Qutardı artıq. Azərbaycan xalqı tarixdən dərs çıxartmağı bacarır. Tarixdən dərs çıxartmağı bacarmasaydı, bu zəfəri əldə edə bilməzdi. Ona görə də mən düşünürəm ki, elə yaxşı olar ki, onlar öz başlarının çarəsinə baxsınlar. Bu cür faktiki olaraq 20 min Erməni yaşayır Azərbaycan ərazisində. Doğrudur mu? Yani. Harda? Qarabağda. Və bunların az qala hər biri Azərbaycan qanunlarını az qala pozubdur. Böyük əksəriyyət. Doğrudur mu? Belə olan halda, əgər biz hüquqi kontekstdə danışırsa, bu mənim mənəvi tərəfim idi. Doğrudur mu? Mən dedim ki, mən bunlarla yaşaya bilmərəm biri də. Mənim kimi düşünənlər var, əksini düşünənlər də var. Bəs səhərsi gün onlar bu Azərbaycanın hüquq sistemi qarşısında cavab verməli olacaqlar. Onu düşünürlərmi? Ona görə də mən belə hesab edirəm ki, kompakt icma kimi, əgər orada yaşayacaqlarsa və mənim qəbul etdiyim, özüm ait hesab etdiyim bu dövlətin hüquq sistemi mənə zor tətbiq edib məcbur eləyəcək ki, vətəndaş kimi sən onlarla bərabər yaşamasan, mən bunu dözəcəm, dözməliyəm. Amma ürəyimlə, ruhumla mən onlarla heç vaxt birgə yaşaya bilmərəm. Bunu ermənilər də dərk edirlər, bilirsinizmi? Bunu ermənilər də dərk edirlər. Ona görə də oradakı ermənilər. Əlbəttə ki, oradakı ermənilər. Bizim Azərbaycan xalqının yaxşı bir sözü var, deyir, hansı üzlə? Oradakı ermənilərin hansının əl Azərbaycanlı qanına bulaşmayıb? Siz hansı mənəvi haqla təzədən gəlib Azərbaycanda yaşayacaqsınız və ya Azərbaycanlarda yaşayacaqsınız? Yenə deyirəm, hüquqi sistemin gətirdiyi şərtlər, öhdəçiliklər, vətəndaş vəzifələri bu öz yerində. Qaldı ki, bir də bir məsələnin mənəvi tərəfi var. Əlbəttə, bu gələcəyin sualıdır hər halda, amma mən düşünürəm ki, əsas məsələ ondan ibarətdir ki, hadisələr necə gedir və hara gedir.